Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Gədəbəy rayonunun hazırda həbsdə olan sabiq icra başçısı keçirdiyi aclıq aksiyasını dayandıran Salih Rüstəmlinin son durumu açıqlanıb. Azərbaycan Tibb Universitetinin professoru, tibb üzrə elmlər doktoru, professor Adil Qeybulla bildirib ki, Salih Rüstəmli bugün qida qəbul edib. Ədliyyə Nazirliyi Pentensiyar Xidmətinin müalicə müəssisəsində aclıq aksiyası keçirən dostumuz Salih Rüstəmli ilə növbəti dəfə görüşdüm. Aclıq aksiyasına Salih bəyin səhhətində problemi olan qardaşı və bəzi fədakar şəxs dərdə qoşulmuşdu. Bu isə Salih bəyi xeyli narahat edirdi. O, heç kimin ona görə əziyyət çəkməsinə razı deyildi. Hazırda pandemiya davam etdiyindən onun yenidən COVID-19-a yoluxması zamanı indiki aclıq durumunda qorxulu fəsadların və səhhəti üçün arz olunmaz situasiyaların yaranmasının qarşısını almaq məqsədi ilə Salih bəydən təkidlə aclığı dayandırmasını xahiş etdim. Həqiqətən də istənilən an force majorla üz-üzə idik. Salih Rüstəmli bütün deyilənləri anlayışla qarşıladı və aclığı dayandırdı. Ona duru yemək gətirildi və mənim nəzarətimlə qidanı qəbul etdi. Sonrakı qidalanma rejimi isə ona izah edildi. Bir həftədən çoxdur ki, Salih bəyə parenteral dəstək müalicəsi aparılır. Onun səhhətinin sonrakı bərpası da nəzarət altında davam etdiriləcək. Bu prosesə səmimi dəstək olan bütün insanlara təşəkkür edirəm, deyə Adil Qeybulla bildirib. Bakıda cərimə borcu olan sürücü dövlət yol polisində özünü yandırıb. Bugün günorta saatlarında 1070 manat cərimə borcu olduğuna görə avtomobili duracağa yerləşdirilən paytaxt sakini Azər Səfərov Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinə gələrək əməkdaşlardan avtomobilinin təcili buraxılmasını tələb edib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Məlumata görə ona yalnız cərməni ödədikdən sonra avtomobilin buraxılacağı bildirilib. Sürücü bundan əsəbləşərək polis əməkdaşlarını təhqir edib. Görün başınıza nə oyun açacağım dedikdən sonra isə üzərində olan benzinlə özünü yandırmağa cəhd göstərib. Yaxınlıqda olan polis əməkdaşları və digər şəxslər tərəfindən cəhdin qarşısı alınıb. Ayağından yüngül yanıq xəsarəti alan sürücüyə ilkin tibbi yardım göstərilib. Hazırda Yasamal rayon polis idarəsinin 28-ci polis bölməsində araşdırma aparılır. Qeyd olunur ki, sürücü 31 yaşlı Səfərov əvvəllər qəsdən bədənə ağır xəsarətlər yetirdiyinə və adam öldürməyə cəhdə görə məhkumluq həyatı yaşayıb. Ləğv edilmiş kütləvi informasiya vasitələrinin inkişafına Dövlət Dəstəyi Fondunun sabiq icraçı direktoru Vüqar Səfərli müvafiq vəzifələrdə çalışmış Bünyamin İsmailov, Ədalət Vəliyev, Nadir Məmmədov və digərlərinin cinayət üzrə məhkəmə prosesi davam etdirilib. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Azər Paşayevin sədrliyi ilə keçirilən prosesdə Vüqar Səfərlinin vəkilləri müdafiə çıxış edərək müvəkkilləri barəsində bəraət çıxarılmasını xahiş edib. Vəkillər bildirib ki, Vüqar Səfərlinin 17 milyon manat mənimsədiyi qeyd olunub. Portos MMC-yə aid olan mənimsəmənin müdafiə etdikləri şəxsin adına yazılması düzgün deyil. Daha sonra prosesdə təqsirləndirilən şəxs Nadir Məmmədovun vəkili Cavanşir Süleymanov müdafiə çıxış edib. Vəkil bildirib ki, sözgedən cinayət işində əsas məsuliyyət Prezident Administrasiyasının sabiq şöbə müdiri Əli Həsənovun, onun oğlu Şamxal Həsənlinin və baldızı Gülər Vəliyevanın üzərinə düşür. Mən onların məhkəməyə çağırılması üçün vəsadət verdim. Dəfələrlə məhkəmədə ifadə verməli olduqlarını bildirdim. Buna baxmayaraq vəsadətim rədd edildi. Kim yeyibsə, o da gəlib ödəsin. Nadir Məmmədova gəlincə isə o dəymiş ziyanın 50%-ni ödəyir. Xahiş edirəm, Nadir Məmmədova cəza təyin edərkən bunlar nəzərə alınsın, deyə vəkil qeyd edib. Daha sonra təqsirləndirilən şəxslər Təmkin Xəlilov, Şahin İbrahimov, Ədalət Vəliyev, Təhminə Yaqubova son sözlə çıxış edərək məhkəmədən ədalətli qərar qəbul olunmasını xahiş ediblər. Vüqar Səfərli, Nadir Məmmədov, Bəxtiyar Fətullayev və Namiq Hacıyev isə son söz üçün məhkəmədən vaxt istəyiblər. Proses dekabrın 21-də davam etdiriləcək.
Narkotikin təsiri altında və sərxoş vəziyyətdə avtobus idarə edən şəxs həbs olunub. Bu barədə Baş Dövlət Yol Polis İdarəsindən məlumat verilib. Bildirilib ki, dekabrın 13-də idarənin yol polis xidməti alayının əməkdaşları Qaradağ postu kimi tanınan ərazidə Mercedes-Benz markalı 90FL403 dövlət qeydiyyat nişanlı iri tutumlu marşrut avtobusunu saxlayıb. Sürücü Hidayətov İlham Fərmanoğlunun hərəkətləri şübhə doğurduğu üçün o tibbi müayinədən keçirilib. Məlum olub ki, sürücü avtobusun narkotik vasitələrdən istifadə olunması nəticəsində sərxoş vəziyyətdə sərnişin daşımaqla idarə edir. Ona bu əməlin ictimai təhlükəsi zahir olunub. Toplanan materiallar aidiyyatı üzrə Qaradağ rayon məhkəməsinə təqdim olunub. Məhkəmənin qərarı ilə vətəndaş inzibati xətalar məcəlləsinin 333.4-cü maddəsi ilə təqsirli bilinərək 2 il sürücülük hüququndan məhrum edilməklə 20 gün müddətində inzibati həbs olunub. Qeyd edək ki, cari ilin 9 ay ərzində Baş Dövlət Yol Polisi İdarəsi tərəfindən narkotik vasitələrin təsiri altında avtomobil idarə edən 650 sürücü aşkar olunub. Təkcə son 1 ay ərzində 150-yə yaxın analoji hal aşkarlanıb. Təbii ki, yol polisi bu istiqamətdə mübarizə tədbirlərini gücləndirib. Eyni zamanda daşıyıcı şirkətlər, fiziki və hüquqi şəxslər bu məsələdə diqqətli olmalıdır. Sürücüləri işə qəbul edən zaman həmçinin reys qabağı tibbi müayinədən keçirməli və belə negativ hallar olmamalıdır. Hər kəs öz məsuliyyətini dərk etməlidir deyə Baş Dövlət Yol Polisi İdarəsindən bildirilib. Bakıda 116 nömrəli tam orta məktəbdə şagirdin saçının uzun olduğuna görə müəllimin ona irad bildirməsi səbəbindən yaranmış anlaşılmazlıqla bağlı məktəbdən valideynlə əlaqə saxlanılıb və yaranmış anlaşılmazlıq aydınlıq gətirilib. Bu barədə Bakı şəhəri üzrə təhsil idarəsi məlumat yayıb. Qeyd olunub ki, məktəb rəhbərliyi həmin müəllimə töhmət verib. Həmçinin təhsil idarəsindən valideynlə əlaqə saxlanılıb. Valideyn vaxt məhdudiyyəti olduğuna görə ona uyğun vaxtda Bakı şəhəri üzrə təhsil idarəsinin nümayəndələri ilə birgə məktəbdə olacağını bildirib. Bu görüşdə anlaşılmazlığa səbəb olan məsələnin bir daha müzakirə olunacağı valideynin nəzərinə çatdırılıb. Xatırladaq ki, hadisə bir müddət əvvəl Almaniyadan Azərbaycana deportasiya olunan jurnalist Röya Rəfilinin övladı ilə bağlı baş verib. Belə ki, 116 nömrəli məktəbin müəllimi jurnalistin oğlan övladının saçının uzun olması səbəbindən şagirdlərə onu qız kimi təqdim edib. Fransa Prezidenti Emmanuel Macron Facebook'daki hesabında Azərbaycan Prezidenti İlham Əliyevlə görüşü ilə bağlı paylaşım edib. O, Azərbaycan dilində status yazıb. Biz davamlı sülh üçün həll yolları tapmalıyıq. Dünən axşam Prezident Əliyevlə, sonra da Başnazir Paşinyanla birgə irəlilədik. Statın sonu. Qeyd edək ki, dekabrın 14-ü Fransa Prezidenti Emmanuel Macronun təşəbbüsü ilə Belçikanın paytaxtı Brüsseldə Azərbaycan Prezidenti İlham Əliyevlə Ermənistan Başnaziri Nikol Paşinyan arasında qeyri-formal görüş keçirilib. Xatırladaq ki, Fransa Prezidenti Macron Twitter səhifəsində ermənilərlə bağlı paylaşım edib. Biz heç vaxt erməniləri tək qoymayacaq, həmişə davamlı sülh üçün həll yolları axtaracaq. Qarşıdan gələn bayramların sülh və humanitar sahədə nailiyyətlər dövrünə çevrilməsinə çağırıram, deyə o bildirib. Ermənistanın baş naziri Nikol Paşinyan Azərbaycan prezidenti İlham Əliyevlə Brüssel danışıqlarından sonra dekabrın 16-sında Qarabağdakı separatçıların başçısı Araik Arutyunyanı qəbul edib. Bu barədə Azadlıq Radiosunun erməni xidməti məlumat yayıb. İrəvanda keçirilən görüşün detalları və müzakirə olunan məsələlər isə hələlik açıqlanmıyor. Qeyd edək ki, dekabrın 14-ü Brüsseldə Prezident İlham Əliyevin Avropa İttifaqı Şurasının Prezidenti Şarl Mişel və Ermənistanın baş naziri Nikol Paşinyanla nahar əsnasında birgə görüşü keçirilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, dekabrın 17-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə zəif, duman və çiskin olacaq. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 6-8, gündüz 10-13 dərəcə isti. Bakıda gecə 6-8, gündüz 10-12 dərəcə isti olacaq. Atmosfer təzyiqi 765 mm civə sütunundan 758 mm civə sütununa inəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında hava gecə və axşam bəzi yerlərdə yağıntılı olacaq. Dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Səhər saatlarında duman olacaq. Şərq küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 0-5 dərəcə, gündüz 8-13 dərəcə isti. Dağlarda gecə 3 dərəcə, şaxtadan 2 dərəcəyə dək isti. Gündüz 3-7 dərəcə
isti olacaq. Tibbi meteoroloji prognoza gəlincə, Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da meteo həssas insanlar üçün əlverişlidir. Bax belə bugünlük və bu saatlik bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.